Hər vaxt xeyir olsun, dəyərli izləyicilər. Bir xəbəri sizin diqqətinizə çatdırım. Əfsuslar olsun ki, çox təəssüflər. Bu kimi xəbərlər günü-gündən artır. Səbəbi kimlərdədir? Bax, bu çox maraqlıdır. Cəllabadda bacısı qızını yad kişi ilə hamamda tutan şəxs elə həmin şəxs tərəfindən bıçaqlanaraq öldürülüb. Hadisə rayonun Səttarxan küçəsində qeydə alınıb. Rayon sakini olan 37 yaşlı Bəhruz Hüseynov işdən evə qayıdarkən həyətdə fərdi yaşayış evinin həyətində yerləşən hamamdan səslərin gəldiyini eşidib. O, içəri daxil olmaq istərkən içəridə olan həmən şəxs Bəhruz Hüseynova ürəyin nahiyəsindən bıçaq xəsarəti yetirib. Səsə gələn həyat yoldaşı Bəhruzun növbəti zərbələri almasından xilas edib. Şəxs hadisə yerindən qaçıb. Bəhruz Hüseynov rayon mərkəzi xəstəxanasına çatdırılsa da onun həyatını xilas etmək olmayıb. Məsələ ilə bağlı polis araşdırma aparıb. Məlum olub ki, hadisəni törətməkdə şübhəli bilinən Cəllabad rayonunun Göytəpə şəhər sakini 19 yaşlı Orxan Əkbərov olub. Orxan Əkbərov polisin əməliyyatı nəticəsində saxlanılaraq aidiyyatı qurumlara təhvil verilib. Hazırda araşdırmalar aparılır. Allah'a emanet olun.